Yazıq mənim Azərbaycan xalqım. Epidemiyaya götürüb Azərbaycanı. Karantin hər yer bağlı. Xalq zülm çəkir. Xalq dözür bu epidemiyaya. Bu koronavirusa dözür. Hökumətin dediyini edir. Amma zəngi olunur Azərbaycanın baş epidemioloquna ki, ay adam, ay insan bəs nə fikirləşirsiniz? Bunun axırı necə olacaq? Bir öz rəyinizi deyin. Deyir ki, mən kətdəyəm, qohumum görə getmişəm. Mən də insanam, mənim xəbərim yoxdur, nə internetim var, nə telefonum var, nə televizionum var ki, mən biləm ki, bu Azərbaycan da nə baş verir. Yazıq mənim Azərbaycan xalqım. Vallah Allah haqqı mən Hara baxıram, qanım qaralır. Hansı sahəyə baxıram, professionalдық görmürəm, peşəkarlıq görmürəm. Mən niçə dəfələrlə deyirəm bunu. Bilirsiniz buna yaxşıdır. Azərbaycanda bu hərbə başlayıb. Sakir Həsenov da durub gedib, oturub kəndində, hansısa bir kəttdə deyir ki, "A qardaş, məə oxbarım yoxdur da. Bu hərbə də gedirəm mən. Neyni? Mən də insanam da. Gedmişəm, oturub bir qohum qara bəmlə bir bir loxma çörəy yeyim." Onu oxuyursunuzmu? Aa, Azərbaycanda bu şuit epidemiya götürüb hər yeri. Bütün Azərbaycan bununla məşğuldur. Bütün Azərbaycan bununla mübarizə aparır. Sən hardasan sən? Səni kim qoyub ora? Səni niyə oturumsan orada? Sənin telefonun yox, sənin internetin yox, kül sənin başıva. Yazıq Azərbaycan xalqı.